Hanımlar və cənablar, Tanrı sizi bərxudar və bəxtiyar eləsin. Bir neçə vacib xəbərlərlə mən Qabil Türkoğlu sizin xidmətinizdə. Deməli, elə bil ki, biraz geri zəkalıdır eləmi mənim xalqımın bir hissəsi. Gəlin baxaq. Dünənləri gördüyünüz Bolt taksisi uçdu. Eləmi? Bir gəlini ortaya çıxdı, kart paylaşdı. Səhər tezdənə bir karta 60 min yığıldı. Eləmi? Gəlin təfərrüatla yanaşaq. Əvvəllər cəmaatı banklara qoyan, cəmaatın pulunu mənimsəyən, cinayət törədən Bolt taksisini oradan uçurdan o yaramaz gədə, hansı ki, törətdiyi cinayətlərə görə həbs cəzası alıbdı və həbs cəzasından atdığı pullarla şərti azadlığa buraxılıb və qeyri-qanuni cəmaatın maşınını götürübdü, dərədən uçurduqdu. Bir neçə maşına zərər dəyib və bir neçə adam özü qarışıq yaralanıb. Bəzi geri zəkalılar qoyublar, paylaşırlar. Bəs bu ziyanı necə ödəyəcək bunu fikirləşirmiş. Bəs neymiş, necəymiş? Yaramazlar. Siz elə belə məylif qoyun olduğunuz üçün 105 il yaranan ölkənin başında 55 ildir. Dədə Bala Əliyevlər hakimiyyətdədir də. Bəs siz qoyun olmasaydınız, Brejnevlər, Jirinovskilər sizə qoyun deməsəydi, sizin başınızda 55 il bir adam durub sizi yazıq eləyərdi mi? Siz döydünüzmü zaurlara, xoş qədəmlərə, onlara, bunlara yalanlar çıxardıb şov göstərdi, milyonlar verdiniz onlara. Onlara milyonlar bəxş elədiniz. Siz o xalq döysünüzmü? Bir dənə qaziyə yardım eləməzsiniz. Bir dənə siz, bir dənə siyasi məhbus ailəsinə yardım eləməzsiniz. Siz elə qinid adamlarsınız ki, elə əclaf adamlarsınız ki, elə şərəfsiz adamlarsınız ki, söhbət nədən gedir? Pulu olanlardan gedir. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, həmən o taksi şoförü sənin ananın bacının üstündən elə keçsəydi, maşınla yaralasaydı körpə uşağını, ananı, arvadını, o maşında onun yanında sənin anan, bacın olsaydı, sən yenə yazıqlayacaqdın mən. Qəza olar hamının başına gələr də, təsadüfi qəza. Bir də var ki, türemşi, qanunsuz, narkotikin təsiri altında hansı çərçivələrdə, hansı palajeniyada maşını uçurdur hardan neçə ilə. Təsəvvür edin, bunun bir gəlini var. Kart paylaşır. Gedim müstəntiqdən 51 olubdu, burada yazmışam mən, burada məlumatları almışam. Nizami rayonunun müstəntiqi deyib ki, kart paylaş, cəmaat pul yardım eləsin, yarı bölək. Dəymiş ziyanı da ödə. 2 dənə kart paylaşıb, təkcə bir karta səhər tezdən 60 min, bir neçə saata 60 min pul yığılıbdı. İndi çox güman ki, bu tendensiyanın, indi bu dəqiqə ayın 11-i axşam çağıdır da. Bu saat haradasa 300-400, yarım milyon pul yığılıbdı. Siz xiyarsınız da. Yaxşılarımızdan İraq, siz xiyarsınız da. Bir dənə siyasi fəala, bir dənə blogere yardım eləmirsiniz. Bir dənə siyasi məhbusa bir dərman pulu göndərmirsiniz. Odur qəhrəman, milli qəhrəman Tofiq Yaqublu'nun ailəsinə bir zəmbil ərzaq göndərmirsiniz. Məni kimi bir adam 20 gündən artıq məhkəmələrimə görə, sizə görə mən məhkəməyə verirlər də Əliyevlər məni. Sizə görə məni Əliyevlər məhkəməyə verir. Mənə yoxsa mənim özümə qalsa mənə milyonlar verirlər susmağa. Sizə görə məni məhkəməyə verirlər. Sizə görə həyatım təhlükədədir, təhlükəsizlik qaydalarına görə. Deyirəm, maddiyyata ehtiyac var. Cəmi cümlətəni 20 gündən artıq zaman çərçivəsində $500 pul yığılıb, $500. Amma biri, narkomanın biri, cəmaata cinayətkarın biri maşını uçurdur. Cəmaatın ana bağışçının belindən keçə-keçə, əzə-əzə, başlayıb yazıqlayıb ona 3 saata 60 min pul yığılır. Allah sizi hidayət eləsin. Nə gündəsiniz? Həbsxana demiş. Yalancı dindarlarınız var idi həbs olunan. Yalancı dindarlar. Yalanlar Allah'ı sevirmişlər. Allah ən böyükdür. Onlar ilhamı sevirmişlər. Aldığım məlumata görə türmədə yatanlar deyil, onlara oturanlar deyil. Hamısı İlham Əliyevə yalvarıbdı. Birisi də yüzlərlə, minlərlə orada dini məhbuslar var idi. Dindarlar var idi. İranla əlaqədə şərləmişdilər, narkotikdən şərləmişdilər. Onların hamısı ərzə yazıblar, ərzə. İlhama yalvarıblar.
Allah'a zat tanımırıq da, sən tanıyırıq, bizi azad elə. Hə, indi gözləyirlər 28 zad azad eləsin. Çox güman ki, Zəngəzura girəndə İran qabağına çıxması Azərbaycanın, Rusiyanın çox güman ki, o dindarları buraxacaqlar. Hə, bunlar Allah qorxusu zad yoxdur. Hə, Allah zad. Hə, onların Allahı da peyğəmbər də ilham eləyibdi. Boş-boş danışmayın. Xalq elə günə qoyublar ki, deyələm vətənəm, neysə. Mən həmən o avar eləyənin gəlini kartları paylaşıb, 100 minlərlə pul yığılıbdı. Əslində qoyun adamsınız, hə. Elə düz deyirlər də sizə qoyunsunuz. Bu hamının başına gələ bilərdi, nə bilim. Həmən, hası o əclaf oğlu əclaf maşını uçurdur narkoman, narkotikin təsiri altında. Hansı əclaf? Bəlkə maşında nasazlıq var imiş. Elə nasaz olur, gör neçə ilə gəlib girir ora. 50'lik yolda, şəhər 250'lik yolda 150 ilə uçur ora. Dəlisiniz siz. Axmaq yığın, axmaq. Ona görə bax, bizi kimi qoyun toplum yoxdur. Yaxşılarımızdan iraq. Ölkənin, insanların yardan çox qoyundur. Ona görə bax, ananı başını göndərirsən işə. Gələndə əsə gəlir, müdürlə yatıb gəlir. Deyirsən, müdürüydü, işdən gəlir. Odur bax, ölkədə şərəfini, bədənini satmaqdan başqa şans qoymayıblar. Odur bax, ancaq İlham Əliyevin otellərində cəmaat bədənini satır, ölkə daxilində, ölkə xaricində. Bədənini satmayanda şərəfini satır. Şərəfini satmayanda yaşamır o. Ölüb dirilir. Neysə, Tofiq Yaqublu'nun türmədə Əliyevlər tərəfindən öldürülməsi çox dəhşətli bir hal olacaq. Bütün medyalar çox güman ki, üsyan çağrışında olacaqlar. Və mən aldığım məlumata görə çox ağır sanksiyalar gələcək. Ona görə İlham Əliyev özünə biraz da dərin quyu qazma, olsa sonun çatıbdır. Gedib orada Əlşar Aynazadla söhbət edirsən. Sizi yaramaz. Gördünüz, müxalifət edirlər Azərbaycanı Suriyə çevirəcək. Gördünüz, motosikletin dalında, belində ən ağır silahlar. O adını çəkmək istəmirəm, örgütün içində olanlar indi İlham Əliyevdən əl sıxışır. Gördünüz mü, Azərbaycan hakimiyyəti əlində sonunda Azərbaycanı da Suriyə çevirdi. İlham Əliyev 2 ay qabaq Əlşaranı ölkəyə dəvət eləmişdi, gəlmədi. Türkiyədə görüşdü, orada yalvardı ki, gəl. Ramiz Mehdiyev ölkədən qaçıb, deyilənə görə Mehriban Əliyeva həbs elətdirmək istəyib, ölkədən qaçıb. Hacı Nuran Mehriban Əliyevan, İlham Əliyevin və uşaqlarının, Leylan Arzunun cadu işinə baxır və ölkə xaricindən, ölkə daxilində özü də yazır, xaricdə də yazdırır. İlham Əliyevin, Mehribanın və qızlarının alt paltarında, məmədanında, bikinisində, işdanında ancaq cadudur. Ancaq cadu. Hər yerləri cadudur, canlı yayında danışacağım bundan. Başqa xəbərlər var burada, istəmirəm onu verən vaxtımızı alam. İsrail-Türkiyə danışıqları barışdırmaq istədi İlham Əliyev, alınmadı. Amerikan damına girmək istədi də Trump'ın, alınmadı. Alınmadı. Və nə oldu dəyərlən vətənlərim? Nə oldu? Alınmadı. İsrail-Türkiyə danışığı İlham Əliyev yenə mat vəziyyətində qaldı, parterdə qaldı. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu arada Trump'ın dalını öpmək istəyən, qabaqda növbəyə duran İlham Əliyevdir. Onu dedim sizə, demişəm. Dəmir yolu dünən açıldı, Gürcüstanla bir dənə də qatar getdi, bu gün də bağlandı. Niyə? Çünki biz müstəqil devlət deyilik də Putin bağladı. Dəyərli vətənlərim, ermənilərlə bunu da canlı yayında deyəcəm, Azərbaycana nota verdilər. Meydan TV'nin jurnalistləri həbsdədir, bilirsiniz. Ədliyyə naziri və Ədliyyə penitensiar xidməti rəisi xidmətdə, orada xidmət eləyənlər öz ana bacılarınla Abzas Media, Meydan TV o qadınlarını səhv salıblar. Yəni, onlara əxlaqsız kimi davranmaq istəyirlər, onları aşağılayırlar, onları təhqir edirlər. Çox vəziyyət gərgindir. Vəziyyət gərgindir. Mən indi canlı yayında danışacağım bundan. Bəylər Əyyubovun qardaşının Çexyanın Praga şəhərində 60 milyonluq yeni bir otelləri də çıxdı ortaya. Ay millət, sizin pulunuzdur, sizin. Siz də baxın, o biri taksi ilə belə dombalıq açsın. Biri efirdən nə şov göstərsin. Birinə mərimə xəyanət elədim desin. Xələf ovdan da xəyanət eləyib də, o indi canlı yayında deyəcəm onu. Gəlin canlı yayma.
Bu baboşun bu cır cındır ampulalardan çıxın.